Azərbaycanda 2020-2030-cu illəri əhatə edən uşaqlara dair strategiya əsasında 5 il olmaqla 10 illik fəaliyyət planı hazırlanacaq. Ötən gün 2020-2025-ci illər üçün fəaliyyət planı artıq ölkə başçısı tərəfindən təsdiq olundu və plan 5 istiqamət üzrə həyata keçiriləcək. Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi sədrinin köməkçisi Fərid Ədilov reala bildirdi ki, bu layihə uşaqların və yeniyetmələrin müdafiə olunmasında, sosial təbəqəyə və həssas qrupa aid olan uşaqlara diqqət və qayğının göstərilməsində mühüm rol oynayacaq. Həmçinin bu istiqamətdə qanunvericilik baza təkmilləşdiriləcək, beynəlxalq təcrübə öyrəniləcək. Erkən yaş dövründə uşaqların fiziki, əqli inkişafının təmin edilməsidir, onların sağlam qidalanması və eyni zamanda sağlam böyüməsi üçün onlara tibb xidmətləri göstərilməsi, tibb xidmətləri keyfiyyətinin artırılması. Həssas təbəqədən olan uşaqlar, hansı ki biz bunlara valideyn himayəsindən məhrum, baxımsız, eyni zamanda sağlamlıq imkanları məhdud 18 yaşadakı uşaqların keyfiyyətli təhsillə təmin olunması istiqamət təşkil edir. Digər növbəti bir istiqamət burada uşaqların milli mənəvi ruhda tərbiyə olunması, istedad və bacarıqlarının bizə çıxarılması istiqamətində tədbirlərin görülməsidir. Düşünürük ki, bu da çox mühümdür. İndiki dövrdə onların vətənpərvərliyi, milli mənəvi ruhda böyüməsi böyük əhəmiyyət kəsb edir. Planın əsas məqsədlərindən biri də ölkədə məişət zorakılığının qarşısının alınması üzrə tədbirlərin beynəlxalq standartlara uyğunlaşdırılması, ailələrin möhkəmləndirilməsi, erkən nigahların qarşısının alınması olacaq. Fəaliyyət planında biz qeyd etdik, iki istiqamətdədir ki, nəzərdə tutulub. İlk 5 illiyində görülən tədbirlər və qalan 5 illikdə isə növbəti həmin o tədbirlərin davamı olacaq. Ermənistan təcavüzü misal üçün nəticəsində əziyyət çəkən uşaqlar, onlara sosial psixoloji dəstəyin göstərilməsi, eyni zamanda kimsəsiz uşaqların reabilitasiya məsələləri, onların peşə təhsilinə yönləndirilməsi, sonra təhsil məsələlərində psixoloji xidmətin təkmilləşdirilməsidir, təşviqi sahəsində tədbirlərin görülməsini əhatə edir. Layihə çərçivəsində qadın və uşaqların təhlükəsizliyi və müdafiəsi prioritet olacaq. Məişət zorakılığının uşaqlara mənfi təsirinin nəzərə alınması və onun nəticələrinin minimuma endirilməsi layihədə öz əksini tapacaq.